Prezident İlham Əliyevin tapşırıq və göstərişlərinə əsasən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən icra olunan yol infrastrukturu layihələri vətəndaşların həyat şəraitinin yaxşılaşdırılması ilə yanaşı Azərbaycan iqtisadiyyatının inkişaf səviyyəsini göstərir. Ölkəmizdə davamlı xarakter alan avtomobil yollarının tikintisi və yenidən qurulması layihələri Astara rayonunu da əhatə edir. Astara rayonunda cari ildə uzunluğu 11 kilometr olan avtomobil yolu əsaslı şəkildə yenidən qurulur. Bu, yerli əhəmiyyətli Ocakaran, Tüləkyuvan, Qaçimarda, Təngəriyyud avtomobil yoludur. Astara rayonu Ocakaran, Tüləkyuvan, Qaçimarda, Təngəriyyud avtomobil yolunun 2 kilometrlik hissəsi 5 metr enində dağılmış qara örtü, 6,5 kilometrlik hissəsi 3-4 metr enində çınqıl, qalan 2,5 kilometrlik hissəsi isə cəmi 3 metr enə malik torpaq örtüklüdür. Payız-qış mövsümündə sözügedən avtomobil yolu ilə vətəndaşların hərəkətində yaşanan problemləri aradan qaldırmaq üçün Dövlət Agentliyi tərəfindən yenidən qurma işlərinə start verilib. Dörd yaşayış məntəqəsini 9,3 min əhalisinin Bakı-Ələt-Astara İran İslam Respublikası ilə Dövlət Sərhədi Avtomobil yolunun 226-cı kilometrliyinə çıxışına imkan yaradan yerli əhəmiyyətli Ocakaran, Tüləkyuvan, Qaçimarda, Təngəriyyud avtomobil yolu hazırda 4-cü texniki dərəcəyə uyğun inşa edilir. Hər bir istiqamət üzrə 2 metr enində çiyin hissələr və 6 metr enində hərəkət hissəsi daxil olmaqla yolun torpaq yatağının eni 10 metr təşkil edəcək. Bunun üçün yol boyu 10.000 kubmetr həcmdə yolun yararsız quruntu qazılaraq çıxarılıb, əvəzinə yararlı material tökülərək kipləşdirilib. 84.000 kvadrat metr sahədə yolun profilə salınması işləri görülüb və yeni yol yatağı inşa olunub. Ardınca yol əsasının alt layının qum-çınqıl qarışığı ilə təqribən 94.000 kvadrat metr sahədə tikinti işləri aparılıb. Hazırda optimal qırmadaş qarışığından 16 cm qalınlıqda əsasın üst layının inşası işləri görülür. Bundan başqa tikinti layihəsi çərçivəsində yolun altından suların ötürülməsi məqsədilə 500 və 750 mm diametrli 80 paqometr uzunluğunda yeni dəmir beton su ötürücü borular quraşdırılıb. 10 paqometr uzunluğa malik bir ədəd 4 bucaqlı su keçidinin inşası isə davam etdirilir. Torpaq işləri yekunlaşdıqdan sonra 68.000 kvadrat metr sahədə 2 laydan ibarət 12 cm qalınlıqda iri və xırda dənəli olmaqla yeni asfalt beton örtüyünün döşənməsi planlaşdırılır. Bundan başqa 16,5 min kvadrat metr sahədə çiyin hissələrinin bərkidilməsi, zəruri olan yerlərdə 100 kubmetr həcmdə istinad divarlarının və 62 kubmetr küvetlərin dəmir betonla tikilməsi də nəzərdə tutulan işlərdəndir. Tikinti işlərinin sonuncu mərhələsində hərəkətə normal təşkili üçün yol nişanları, məlumat verici lövhələr, kilometr göstəriciləri və siqnal dirəkləri quraşdırılacaq. Həmçinin yol cizgi və yol göstərici xətlər çəkiləcək. Yenidən qurma işləri mövcud tikinti norma və standartlarına uyğun texnoloji ardıcıllıqla və yüksək keyfiyyətlə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin birbaşa nəzarət altında aparılır. Tərtib olunmuş qrafika uyğun işlərin payız aylarında başa çatdırılması üçün ərazidə lazımi sayda canlı qüvvə və texnika çalışır. Qeyd edək ki, Ocakaran, Tüləkyuvan, Qaçimarda Təngəriyyud avtomobil yolunun yenidən qurulması ilə gediş-gəliş rahatlaşacaq. Yük və sərnişin daşıması isə asanlaşacaq. Bundan başqa yolun keçdiyi ərazilər boyu yerli əhalinin sosial rifah halına müsbət təsir göstərən sitrus meyvələrinin yetişdirilməsinin artırılması ilə kənd təsərrüfatının, həmçinin turizmin inkişafı və yeni turizm marşrutlarının yaranması da hədəflənir.